Yaşar bəy, nəzərə alsaq ki, strateji yüksəkliklər Qarabağda Azərbaycan hərbçilərinin nəzarətindədir. Eyni zamanda Azərbaycan-Ermənistan şərti sərhəddində olan yüksəkliklərdən də söhbət gedir. Yəni, ovcumuzun içindəki kimi hamısını çox gözəl müşahidə edirik. Belə bir məqamda erməni terrorçularının hansı ki Azərbaycan ərazilərində qalıblar, Rusiyalı sülhməramları xidmət elədiyi yerdə, onların şansını necə qiymətləndirirsiniz? Çünki xatırlayıram, bir neçə gün bundan qabaq qondarma rejimin rəhbərliyi, hərbçiləri filan yeni müharibəyə anons vermək baxımından bir toplantı keçirdilər. Güya ki, orada konkret qərarlar verildi. Nə qərar verə bilər? Aydındır. Yəni, onların mövcud şansı necə qiymətləndirilir? Onların bir problem var. Onlar bilmirlər, onları Ermənistan ərazisində necə keçirsinlər. Axı, sərhəd bağlıdır. Hər tərəfdə bizim qoşunlardır. Ona görə də onlar bu oyunları oynayırlar. Yaxsa, Arutunyan özü hara çıxacaq? Nə tər çıxacaq? O təslim olmalıdır. Oradakı o bölmələri, Ermənistan vətəndaşlar, onlar hara çıxacaqlar? Onlar ancaq Azərbaycana yalvarıb, əllərini qaldırıb, silahlarını qoymalıdır, çıxa bilir. Problem bundadır. Ona görə də oyunları oynayırlar. Nə müşavirə keçəcək? Xüsusi təyinatların, digər güc strukturlarında bizim müdafiə nəzərdə, onları cəlb etmədən biz bugün bir gün əzində onları diz çöktürə bilərik. Əgər inanmılarsa, senari bir dənə Ali Başkomandan əmirlərinə baxarsa, vəziyyətlərini toğacaq. Onlar əskərlərini çıxara bilmirlər, bəlkə hiç deyirlər. Deməli, Müdafiə Naziri məlumat yaymışdı ki, Ermənistanın o törtöküntüləri dediyimiz əli silahlı terrorçularının texniki müşahidə vasitələri, 30-a yaxın vasitədən söhbət gedir, məhv eləmişik. Hətta bunun video görüntüləri də Müdafiə Naziri tərəfindən paylaşılmışdı və Nazirliyin açıqlamasından belə başa düşdüyü ki, əməliyyatlar davam edir və davam edə bilər. Bu hələ başlanğıcdır. O texniki vasitələrin məhv edilməsi ilə başlayan növbəti əməliyyatlar hansı mərhələyə qədər davam edə bilər və hansı əsaslarla biz bu sözləri deyirik? Azərbaycan ordusunun o komanda birliklərinin tapşırığı təkcə ondan ibarət deyil ki, texniki vasitələ hamısı yığışdırılsın. Müəyyən ərazilərdə yığışdırılacaq, sonra isə əməliyyat keçiriləcək. Əgər onlar o istehkam qurğularını gücləndirib, orada aparatları qoyur, Azərbaycan orada dayanacaq. Gündə məruzə olunmayacaq ki, bugün 5 dənə vasitə məhv olundu sabah. Bu belə davam eləməyəcək. O keçəcək növbəti mərhələyə. O ermənilər duran, sülhməramlar deyəndə onu post, o darmadağın ediləcək. Amma orada sülhməramlar da var, unutmayaq. Onlara bir xətər getirilməmək. Bizim təcrübəmiz var, sülhməramlar deymədən biz məyin postları alabilirik. Adlarını çəkmirəm, aradan.